Deyirəm, qurban olum Allaha. Allah məni o qədər belə qələmlə çəkib. Bax, burnumu bir damcı. Hələ burada üzüm çubuq düşür, həyatda o deyiləm. Bax, qaşım, öz kipriklərim gedib qaynaq qoydurmuram. Bax, mənim öz kipriklərimə baxın. Qaynaq qoyduranda mənə yaraşmır. Bax, öz kipriklərimə baxın. Hələ burada belədir. Özü qalında tuş vuranda vapşı şey olur. Öz qaşlarıma baxın. Giləsi necə qalındı. Qurban olum Allaha. Allah mənə elə bir yaradan da var. Özənə yaradıb. Belə qəşəng səliqəli yaradıb. Bax, necə deyim sənə, dişlərimdən də, bax, qızları görürəm də, dişinin burasından diş çıxır, dişləri saf-sarı. Nə bilim, dişi buradan çürük, nə mi iyrəncdir. Amma qurban olum, Allah mənə, bax, çox səliqəli. Bax, gör Allah necə yaradıb mənə. Ha, səliqəli, mıncıq kimi. Dişiklərimi də mıncıq kimi. Bax, boyum da var. Boyum da standartdır. Boyum da 1.69-dur, 1.70-dir. Bir də şeyə baxın. Sifətim, boyum, nə bilim, hər şeydə, nə bilim. Amma qızlar gah gedir diş düzəltdirir, dişləri buradan çıxır. Gah nə bilim, gözünü düzəltdirir, gah gedir qaş əkdirirlər, gah kiprik qoydururlar. Mən şükür Allah, onların heç birini eləmirəm. Bir dənə dodağım yox idi. Allah bir dənə mənə dodaqdan yaratmamışdı. Sözü nə yalandan deyim, mən dodağım olmayıb, mən atam oxşu, mən dodağım belə idi. Bax, belə. Onu da gel elətdirmişəm, həqiqətən yox idi. Da düzün deyək də, bunu deyiriksə düzün də deyək.